Rusiyanın Belqrad vilayətində dinc əhalinin Ukraynanın hücumlarından qorumaq məqsədi ilə təxliyəsi davam edir. Vilayətin qubernatoru ilk növbədə 9000 uşağın daha təhlükəsiz yerlərə köçürülməsi üzrə tədbirlərin görüldüyünü deyib. Ukrayna ilə həmsərhəd bölgələrə girişin məhdudlaşdırılması üçün buraxılış nəzarət məntəqəsində polis və ordu qüvvələrinin sayı artırılıb. Rusiya prezidenti Vladimir Putin də sərhəd rayonlarında təhlükəsizliyin təminatı üçün ciddi tədbirlər görüldüyünü bildirib. Əsas məsələ təhlükəsizliyin təminatıdır. Müxtəlif yollar var və heç də asan deyil. Amma biz bunun öhdəsindən gələcəyik. Əlbəttə, biz düşmənə onun istifadə etdiyi metodlarla cavab verə bilərik. Mülk infrastrukturu vura bilərik. Amma bizim öz baxışlarımız var, öz planlarımız var və biz bu planlara əməl edəcəyik.